Hello everyone. Salam hər kəsə. Bugünkü dərsimiz 4-cü sinif dəstliyindəndir. 6-cı bölmənin ilk dərsimdəyik. Ümumi olarsa 16-cı dərsdəyik. Bu gün saatları keçəcəyik uşaqlar. Növbətə səhifələrdə isə artıq saatlara aid çalışmaları həll edəcəyik. İlk öncə başlayaq saati öyrənməkdən. Uşaqlar, əgər e, tamama ifadə etmək istəyiriksə saat 3 tamdır, 5 tamdır, 6 tamdır. Onda o kloqdan istifadə edirik. Məsələn, It is 5 o'clock. Saat 5-dir. Burada görək saat 11-də, düzdür? Eləcə də deyirik, it is 11 o'clock. Saat 11 tamamdı. Yenə o'clock-la ifadə edirik. Əgər yarısdırsa, yarısında half past-dan istifadə edirik, uşaqlar. Bir də qeydim var, bunu diqqətlə baxaq. Yarısında və işləmişdə, uşaqlar, özündən öncəki rəqəm yazılır. Tutaq ki, Bax, burada misal var. Burada deyir 8-in yarısıdır, düzdür? It is half past 7. Yəni 7-ni qeyd edirik. Yəni bu o deməkdir ki, uşaqlar 7-dən 30 dəqiqə keçib olub 8-in yarısı. Yəni half past yarısı deməkdirsə, eləcə deyir ki, 7-dən 30 dəqiqə keçib, yarısı keçib, olub 8-in yarısıdır. Eləcə də burada baxaq. It is half past 10. Burada görürsüz ki, rəqəm olaraq 11-in yarısıdır, amma deyir ki, it is half past 10. Yəni 10-dan yarım saat keçib olub 11-in yarısı. Bir daha deyirəm, işləmişdə və qalmışdı, işləmişdə və yarısında 8-in yarısısa 7-ni yazırıq, 9-un yarısısa 8-i yazırıq. 9-a eşityibsə 7-8 yazırıq, 10-a eşityibsə 9 yazırıq. Yəni özündən bir öncəki rəqəmi qeyd edirik, amma mənanaca eynidir. Yəni 7-dən yarım saat keçib olub 8-in yarısı, dəlişdə 8-in yarısı deyil elə. Keçək Şəhrlə 15 dəqiqə işləmiş quota pass ilə ifadə olunur. Yadınıza qalsın, 15 dəqiqə işləmiş, 15 dəqiqə qalmış digər işləmiş və qalmışlardan fərqlidir. Digər dediyimizə 5 dəqiqə, 10 dəqiqə, 15 5 dəqiqə, 10 dəqiqə, 20, 25 dəqiqə işləmiş və qalmış başqa cür yazılır. Amma 15 dəqiqə işləmişdə, 15 dəqiqə qalmış tamamilə fərqli cür yazılır. Çünki 15 dəqiqə elə bir ki, quota pass 1/4 hissəsi mənasında gedir. Ona görə yəni fərqli olur isə ç burada deyir ki 6:15 dəqiqə yazacağıq it is a quarter past 5. Yəni 5-dən 15 dəqiqə keçib. Burada 10:15 dəqiqəsə deyicə it's a quarter past 9. Yəni 9-dan 15 dəqiqə keçib. Amma uşaqlar qalmışdı yadınıza saxlayın, özünü yazırıq. Tutaq ki, işləmiş və yarısında rəqəmin bir öncəsi yazılırdısa, amma tam amda və qalmışda ədədin özü yazılır. Yəni də gəlin öz yazılır. Məsələn, burada deyir ki, 10-a qalıb, düzdür? It's a quarter to 10. Yəni 10-a qalmışda deyirik. Burada 7-yə qalıbsa, it's a quarter to 7. Yəni 7-yində özünü yazırıq. Yəni dərişdə eynidir, amma sadəcə yazılışda bir az fərqlidir. Tutaq ki, o, it's a quarter to 10 deyirsə, 10-a qalmış olduğu kimidir ə itisə quarter past 5 deyirik, amma dəlişdə işte, 6:15-də keçmiş deyilir də. De. Yəni mənaca 6:15-də keçmiş çıxır, amma yazılışda dəlişdə işte, yazırı yəni, 5 yazırıq ki, yəni 5-dən 15 dəqiqə keçmiş mənasında. Bir daha təkrarlayaram. Tamamda o klubla ifadə edirik. Yarısında half past-dan ifadə edirik. 15 dəqiqə keçmişdə de, quarter past, 15 dəqiqə qalmışda quarter to-dan istifadə edirik tamamdı olduğu kimi yazılır. İşləmiş və yarısını öncək rəqəm yazılır. Ə, tam qalmışdarsa yenə öz yazılır. Yəni rəqəmin özü yazılır. Keçəy What time is it? Saat neçədir? Bu dinləmədir. Uşaqla keçə çalışma 2-yə. Look at the picture and greet your friends. Şəkllə bax və dostlarına salamla. It is 8 o'clock. Saat 8-dir. Good morning. Sabahınız xeyir. It is 12 o'clock. Saat 12-dir. Good afternoon. Günartəniz xeyir. It is 5 o'clock, saat 5-dir. Good evening, axşamınız xeyir. It is 10 o'clock, saat 10-dur. Good night, keçəniz xeyirə. Uşaqlar, burada saatları ə, şəkil formasında verib biz onu yazmalı idik. Mən ə, yazmışam sizin üçün sağ tərəfdə. Saat burada görsə 6-dır. Yazdıq it is 6 o'clock. Burada saat 3-dür. It is 3 o'clock. Burada saat 5-dir. It is 5 o'clock. Burda saat 9:00dır. It's nine o'clock. Burda 1-dir. It is 1 o'clock. Burda 11-dir. It is 11 o'clock. Söz formasında, e, yəni cümlə formasında yazdım sizin üçün ki, daha rahat olsun çalışma üçdə. Keçək növbəti səhifəyə. What time is it? Saat neçədir? Uşaqlar, bunu da xatıramağınız üçün sizə verib. E, və burdakı çalışma sırf burada öyrəndiyinizə aiddir. Məsələn, göstərirəm ki, e, 8 o'clock. E, has face and two hands. Dir ki, saatın bir üzü, iki əli var. A long and a short hand. Uzun və qısa əl. The short hand shows hours. Dir qısa əli saati göstərir. The long hand shows minutes. Uzun əli dəqiqəni göstərir. Yəni uşaq ə, bu uzun ə, bu qısa əldir, bu uzun əldir gördüyünüz kimi, o formada ifadədir. Məsəncə üçün çalışmanın cavabını saxta dəftəhdə qeyd etmişəm, şifahi olaraq bir deyək. How many face does a clock have? Saatin neçə üzü var uşaqlar? Təbii ki, A variantı 1 üzü var idi. What does the short hand show? Deyirik ki, qısa əli nəyi göstərir? Uşaqlar bildiyimiz kimi B, yəni saatları. What the close show? Deyir, saat nəyi göstərir? Təbii ki, time, yəni A-nı, vaxtı. Sonra how many hands do clocks usually have? neçə neçə əl də var idi adətən saatın təbii ki a what does the long hand show? Üzün əlinə göstərdi minutes, yəni dəqiqəni. How many hours does a day have? Bir gündə neçə saat var? Təbii ki b, yəni 24, 24 saat. Saatdə də qeyd etmişəm sizin üçün. Burada artıq baxırıq və ə, saati deyirik. It is half past 11. Saat 12-nin yarısıdır. It is half past 1. Saat 2-nin yarısıdır. Eight, It is half past 8. Saat 9-un yarısıdır. It is half past 7. Bunu da uşaqlar deyək ki, şəkli dəftərinizdə çəkisə daha yaxşı olar. Bu şəkillər formasında. It is half past, yəni bu işarələri özünüz qoyacaqsınız. Görürsüz ki, bunun balaca və böyük əlləri yoxdur. Bunu siz qoyacaqsınız. It is half past 7 desə, yəni 8-in yarısı, 8-in yarısını işarələyəcəksiniz. It is half past 9, 10-un yarısı. It is half past 2, 3-ün yarısı. It's half past 10, yəni 11-in yarısı. İşarələri də özünüz qoyacaqsınız. Bu formada. Gəldik bura. Burada da deyir ki, o, yəni bax və ə, yazılanlara oxumağımız xahiş olunur, deyilir. It's a quarter past 12. Yəni burada işləmişi göstər. Yəni 1-ə çatayıb 15 dəqiqə. It's a quarter past 6. 7-yə çatdıb 15 dəqiqə. It's a quarter to 3. 3-ə qalib 15 dəqiqə. It's a quarter to 5. 5-ə qalib 15 dəqiqə. Uşaqlar burada uyğunlaşdırmaq lazımdır. Mən sizin üçün uyğunlaşdırmışam. E, yəni burdakı rəqəmlərlə hərflərlə uyğunlaşdırmalıdır. 1-də C, 2-də E, 3-də F, 4-də L, 5-də D, 6-da B hərfləri. Musa und Mertle listən ein sing song. Musa məcnədir. Uşaqlar istəyənlər öyrənə bilər. Bu qədər uşaqlar. İnşallah ki dərsimiz aydın oldu. Əgər hər hansı bir sualınız yaranarsa, rəy bölməsində qeyd edin, açıqlıq gətirəm. Hər hansı başqa bir mövzunu izah etməyimi istəyirsiniz də, onu da rəy bölməsində qeyd edə bilərsiniz. Əgər bəyəndinizsə abunə olmağı unutmayın. Növbəti dərslərdə görüşənədək.